Teşəmməli. Prezident seçkisi ilərəfəsində Azərbaycanın istimai siyasi vəziyyət necədir? Düşünürəm ki, hələ bu seçkilərin keçirilməsinə bir ildən biraz az qalsa da, amma ümumi seçki havası yoxdur. Yəni, bir mənalı olaraq, ciddi olaraq namizədliyin irəli sürülən hələ namizədlər yoxdur. Eyni zamanda bu prosesə təkan verə biləcək hələ ki, bir stimul yoxdur. Amma gərginlik bu illəri, bu seçki öncəsi gərginlik isə həmişə olduğundan daha artıqdır. Yəni, siz diqqətinizə çatdırım ki, bu seçki kampaniyaları dövründə məsələn, 2003-cü seçkiləri daha aktiv keçmişdirsə, 2008 seçkiləri ümumiyyətlə çox zəif keçmişdir, hətta namizədsiz keçmişdir. Yenə də indi bu yaxında, tutaq ki, 2013 seçkiləri artıq 2008-dən daha fəal keçmişdir. İndi bu ilki seçkiləri necə keçməsi isə, yenə deyirəm, hələ biraz tezdir bunun demək, amma situasiyadan asılı olaraq biz buna qiymət verə biləcək, yəqin ki, gələnin əvvəllərində. Amma hal-hazırda vəziyyət bu haldadır ki, ölkədə seçki keçirilməsi üçün namizədliyin ciddi şəkildə irəli sürəcək qüvvələr mənə elə gəlir ki, hələ ki, ölkədə lazım olan mümbit şəraiti, seçki havasını yaradan mümbit şəraiti görmürlər. Yəni, söhbət nədən gedir? Söhbət ondan gedir ki, bu günləri seçkidə iştirak edən namizəd ən azı ölkədəki seçki mühitinin yaxşı olmasını görməlidir ki, bugün buna geçsin. Seçki mühiti deyəndə ən azı seçki kampaniyası dövründə bərabər şəraitin yaradılmasından tutmuş digər məsələlərə qədər. Əgər bunlar hələ görünmürsə, deməli, ciddi olaraq bugünə qədər hələ namizədini irəli sürən olmayacaq. Yəni, bu situasiyanın dəyişməsindən asılı olacaq. Amma vəziyyət elədir ki, onsuz da bu ölkədə seçki keçirilməlidir. Bu seçki ilə bağlı da yəqin ki, əminəm ki, ölkədən ictimai siyasi proseslərə ciddi təsir etmiş imkanı olan siyasi partiyalar, ayrı-ayrı ciddi insanlar bu məsələ ilə bağlı yəqin ki, düşünəcəklər. İlin əvvəllərinə düşünürəm ki, artıq bu namizədliyin, ilkin namizədlərin meydana çıxması mümkün olacaq. Amma vəziyyət, bəyək dediyim kimi, elə də ürək açan deyil. Yəni, mən hətta 2013-cü ildən bu ili müqayisə eləyəndə, 2013-cü ildə artıq bu vaxtlar seçki, önündə seçki aktivliyi daha yüksək idi, nəinki bugün. Siyasi partiyalar indiki mərhələdə özlərinin sosial bazalarını, imkanlarını aydınlaşdıra bilirlərmi? Biz həmişə belə bir yanaşmanın tərəfdarı olmuşuq ki, siyasi partiyalar özlərinin elektoratını, özlərinin tərəfdarlarını adətən seçkilər zamanı müəyyənləşdirirlər. Bu, daha çox parlament seçkiləri zamanı meydana çıxır və artıq o zaman normal keçirilən seçkilər mühitində hər bir partiyanın hansı sosial bazaya malik olması üzə çıxır. Bu günləri hansı partiyadan soruşsaq, hərəsi ölkənin ən azı 20-25% sosial bazasının malik olduğunu deyəcək. Yəni, ən azı ölkədə 50-dən çox partiyanın 40-ı bunu deyəcək. Yəni, bu mümkünsüz bir şeydir və kiməsə nəyəsə sübut eləmək də mümkün deyil. Yəni, bu məsələni tərəzisi seçkilərdir. Hətta prezident seçkiləri belə ən azı bu da seçkilərin nəticələri, yəni real obyektiv nəticələri sosial bazanı müəyyənləşdirə bilər. Mən buna fərqli yanaşıram. Bu gün ölkədə bir hakimiyyət var, bir hakimiyyət partiyası var və ölkədə siyasi müxalif partiya var. Və eyni zamanda bütün bizim əhalinin içərisində bu hakimiyyətdən tutaq ki, narazı olan hissəsi var və hakimiyyətdə narazı olan hissəsi var, yəni narazı elektorat var. Ola bilsin, bu narazı elektoratı bugün heç bir, böyük bir əksəriyyəti hər hansı partiyaya üstünlük vermirlər. Amma ümumilikdə gedişatdan narazıdırlar, sistemdən narazıdırlar. Hər ancaq eyni zamanda digər partiyalara da üstünlük vermirlər. Bu da, yəni onu gətirib çıxara bilər ki, indi gələcəkdə yaxşı mənada, əgər siyasi partiyalar prosesin içində, kampaniyalara dövründə həmin narazı elektoratı öz tərəflərinə çəkmək imkanları nə qədər olacaqsa, o qədər uğur qazana biləcəklər. Ona görə də bugün kimsə deyə bilməz ki, narazı elektoratın nə qədər hissəsi mənə tərəfdir, mənə səs verəcək. Bəli, ölkədə bugün bu ölkədən razı elektoratdan daha çox narazı elektorat var. Bunu sirr deyil, bunu gözlətmək olmaz. Hətta mənə elə gəlir ki, faizi də müqayisə olunmaz dərəcədədir. Məsələn, ondan getmir ki, amma onlar məhz müxalifətin tərəfdarıdırlar, hansısa liderin tərəfdarıdırlar. Amma ola bilərlər hansısa, ola bilər bugün tanımadığımız bir insanın sabahları tərəfdar ola biləcəklər. Bir var siyasi partiyanın fəalları.
siyasi fəaliyyət təəssüb keçləri, bunlar ümumilikdə götürəndə tövlüdə əhalinin təxminən 5-10% eləmir. Amma yerdə qalan 90% bəs bu partiyasız insanlar, hər hansı partiya məsuliyyəti üzərində olmayan insanlarsa, bunlar seçkilərin prosesində, gedişində aparılan təbliğat məsələsində öz seçimlərini eləyəcəklər. Ona görə də ən azı kampaniya dövründən daha tez kimsə deyə bilməz ki, bizim siyasi, bizim elektorat daha böyükdür. Bu daha doğru ola bilər ki, ölkədə narazı elektorat daha çoxdur. O da inandırıcıdır. Bu mübahisəsizdir. Amma hərəsi həmin o narazı elektoratı özününkləşdirmək istəyəndə bu artıq real və ciddi görünmür. Seçki rəhbərliyi, silah partiyası, digər partiya arasında hər hansı bir əməkdaşlıq məsələsi müzakirə olunur? Məhz bu qarşıdan gələn ildə olan prezident seçkilərinlə bağlı hər hansı fikir mübadiləsi siyasi partilərindən, hər hansı fikir mübadiləsi bu seçkilərdə nə şəkildə iştirak edilməsindən bağlı hər hansı bir müzakirələr olmuyor. Dediyim kimi, bu proses hələ yeni şartları başlayıb, hələ ciddi addımlar atılmayıb və bugün ölkədə hələ prezident seçkilərinə hazırlığın düzəltiləri ortada var. Sözsüz ki, mən düşünürəm ki, bu proseslər ilin əvvəllərindən tez başlamayacaq. Situasiyadan asılı olaraq biz seçkilərdə, yəni bu seçkilərin demokratik keçirilməsindən bağlı, şəffaf keçirilməsindən bağlı bütün siyasi partiyalarla ən azı fikirlərimiz bu və digər çərçivənin daxilində üst-üstə düşən partiyalarla biz əməkdaşlıq etməyə, fikir mübadiləsi aparmağa biz hazırıq həmişə. Biz bundan da qaçmamışıq. Biz bu barədə fikirlərimizi elan edəmişik. Hətta tək prezident və parlament seçkilərində belə bir əməkdaşlığın olmasında biz həmişə arzu eləmişik və buna da getmişik. Bəzi partiyalarda barədə danışmışıq. Söhbət birgə namizədən verilməsindən tək getmir. Yəni elə də ola bilər. Ümumiyyətlə sadəcə partiya seçkilərinin demokratik keçirilməsindən, şəffaf keçirilməsindən bağlı birgə addım atılmasından bağlı fəaliyyətə qədər onu da deyirik biz. Ejəm mənim, Avropa Şurası Parlament Asambleyasının Azərbaycanda demokratik təsisatlar və insan hüquqları ilə bağlı iki rətnaməsi siyasi gərginliyə səbəb oldu. Rəsmi başının bu məsələ ilə bağlı mövqeyi qanəticidir mi? Bilirsiniz məsələ nədir? Rəsim Bakının mövqeyi sözsüz ki, mən bu günləri onu qiymətləndirə bilmərəm. Rəsim Bakının mövqeyini qane edib olmaması. Nəyə görə? Çünki Rəsim Bakının özündə bu məsələlərə fikir açılanıb. Bugün mən belə görürəm məsələləri izləyəndən sonra ki, Azərbaycan hakimiyyət elitasında, hakimiyyət, Azərbaycan hakimiyyəti yüksək eşalonunda Avropa Şurasında münasibətlərin kəsilməsini istəyənlərlə bərabər kəsilməsini istəməyənlər, istəməyən qüvvələr də var. Ən azı parlamentdə belə, parlament deputatlarının içində, yəni bu hakimiyyətə meyilli olan millət vəkillərinin bir çoxu Avropa Şurasından çıxmağın Azərbaycan üçün son dərəcə ziyanlı bir addım olacağını deyirlər. Mən ona görə də düşünürəm ki, bu məsələ hakimiyyətin öz içində iki mənalı, bir mənalı qarşılanmır və ona görə də çıxmaqla bağlı qəti qərarın olması haqqında heç deyə bilmərəm. Amma ölkədə hakimiyyət partiyasından başqa digər siyasi müxalif partiyalar, ictimai təşkilatlar, ölkə ictimai siyasi həyatında fəal olan qüvvələr Azərbaycanın Avropa Şurasından çıxarılmasını istəmirlər. Amma söhbət burada nədən gedir? Avropa Şurası Azərbaycanı nədən ittiham eləyir və yaxud nə tələb eləyir? İttiham deməyin biraz ağır olardı. Azərbaycan Avropa Şurasına qəbul olunanda bir riski üzərinə öhdəliklər götürüb. Mən xatırlayıram ki, həmin öhdəliklərin imza atanda öhdəliklərə imza atan partiyadan biri Milli İstiqlal Partiyası olub. O vaxtı parlamentdə təmsil olunan partiyalarda həmin öhdəliklərə imza atmışdılar. Çünki bütövlükdə ölkənin bütün siyasi spektri bu öhdəlikləri üzərinə götürmüşdü. Əgər demokratik ölkə quracağımıza danışırdıqsa, o vaxtı yəni hakimiyyətləri dəyişkən olduğu nəzərə alaraq hətta müxalifətçilər də buna imza atırdılar ki, sabah məsuliyyəti hamı daşısın. Yəni bu öhdəliklər var. Öhdəliklər götürülüb üzərimizə. Bu öhdəlikləri də yerinə yetirmək lazımdır. İndi bu günləri əgər Avropa Şurası, Avropa Şurası İnsan Hüquqları məşğul olan qurumlar Azərbaycanda bu öhdəliklərin yerinə yetirilməməsini deyirlərsə, bunu sadəcə kör-körünə inkar eləmək lazım deyil.
Əgər elə deyilsə, bunu faktla sübut eləmək lazımdır. Elədirsə, onu yerinə yetirilməsindən bağlı addımlar atılmalıdır. Mən başa düşürəm, bu günləri ola bilsin ki, Avropa Şurası canlı bir orqanizmdir. Ola bilsin ki, Avropa Şurasının Azərbaycandan tələb elədiyi hər hansı, tutaq ki, öhdəliklə bağlı hər hansı bir istəyi çox mübahisəli ola bilər. Yəni, Azərbaycan hökuməti o məsələnin bir cür dəyərləndirə bilər Avropa Şurasının müəyyən strukturlar, bir cür dəyərləndirə bilər. Bu məsələ məlumdur, amma bu günləri hamıya məlumdur ki, aydındır ki, ortalığa qoyulan nöqsanlar, yəni onların tələb elədiyi, onların bizdən istədiyi, hansı ki, öhdəliklər var ki, biz yerinə yetirməmişik, bunların bir çoxu çox rahatlıqla razılaşdırıla bilər və həyata keçirilə bilər. Razılaşdırma məqamlarda diskussiya, mübahisə prioriteti ola bilər, diyaloq prioriteti ola bilər. Amma birmənalı şəkildə bütün təklif olunan iradlardan hamısına imtina eləmək, bu bir növ Azərbaycanı gələcəkdə beynəlxalq qurumlardan təcrid eləmək yolu tutmaq kimi bir şeydir. Bu günləri mən bir maraqlı bir şey gəlir. Bu günləri əsasən də bu məsələlərin bu hala çatmasında ən böyük günahlardan da biri mən hesab edirəm ki, Azərbaycan parlamentinin Avropa Şurasında olan nümayəndə heyətidir. Bu bir günün içində, üç günün içində, bir ayın içində şişə məsələ deyil. Bu illərləndir gedir. Məhz onların boynuna düşürdü ki və onların birbaşa borcuydu ki, Azərbaycan hökumətinin ali rəhbərliyini inandırmağa çalışsınlar ki, bu verilən öhdəliklərin yerinə yetirməsi lazımdır və inandırmalıydılar bunu. Əks halda yastıq qoymamalıydılar baş altında ki, bu dərəcəyə gəlib şişsin, çıxsın bu məsələ. Bugün bilirik ki, tutaq ki, Azərbaycanda istər siyasi məhbus kimi həbs olunan insanlar var, bunlar var. Bugün Azərbaycan, tutaq ki, çoxlu, özü də etiraf edir, çoxlu sayda insan haqlarının pozulmasından bağlı, yaxud mülkiyyət hüququnun pozulmasından bağlı çoxlu sayda yüz minlərlə, bəlkə də milyonlarla dollar cərimələr ödəyib. Əgər bu pozuntu yoxdursa, bu cərimələr niyə ödənilib? Deməli, pozuntu var. Eyni zamanda bu günləri inandırmağa çalışmalıdırlar, bayaq da deyim ki, həmin o nümayəndə heyətinin rəhbərliyi, üzvləri Azərbaycanın ali hakimiyyətindir ki, əgər bu tələb olunan və həyata keçirilməsi mümkün olan tələblər, Avropa Şurasının tələbləri yerinə yetirilməsə gələcəkdə bu Azərbaycan müxtəlif sanksiyalardan üz-üzə gələ bilər. Azərbaycan Rusiya deyil, Azərbaycan kiçik bir ölkədir, Azərbaycanın ərazisi balaca, Azərbaycanın təbii sərvətləri dünyada təcrid olunmaqla özünə qane etməz, özünü dolandıra bilməz. Amma Rusiya kimi böyük bir dövlət Avropa Şurasında səs hüququnun alınmasına qədər savaşdı, mübarizə apardı ki, bu olmasın. Hətta Rusiya kimi dövlət səs hüququ əlində alınandan sonra bu gündə bütün var gücünlə səs hüququnu bərpa etməyə çalışır. Deməli, onlar da təcrid olunmadan yaşamaq istəmirlər. Baxmayaraq ki, dünyanın üçdən biri ərazisi olan bir dövlət uzun müddət təcrid olmuş halda da yaşaya bilər. Yəni, bu realdır, bu göründüdür. Amma Azərbaycan isə niyə görə bu günləri belə bir addım atsın, onu fikirləşirəm mən. Mən elə düşünürəm ki, Azərbaycan hakimiyyəti, müxalifətinlə bağlı Azərbaycanın deyəndə, ictimai-siyasi həyatında fəal olan insanların mövqeyi bu məsələyə bağlı aydındır. Amma Azərbaycanın hakimiyyətinə də mən bilirəm ki, məsələn, Avropa Şuranın tələblərini yerinə yetirilməsini istəyən və bununla da Azərbaycanın Avropaya inteqrasiyasını, davamlı olmasını istəyən qüvvələr var. Yəni, bunları istəməyənlərlə bərabər. Bugün bilirsiniz ki, Azərbaycan Avropa İttifaqından bağlı yeni saziş layihəsinin imzalanması prosesinə hazırlaşır. Bu layihə üzərində işlər gedirilir. Səhvələrməmsə, Xarici İşlər Nazirinin mavini Mahmud Məmmədqoliyev də bu prosesi rəhbərliyə eləyir. Düzdür, məsələ uzansa da, amma prosesin özünün gedişatı artıq müsbət haldır ki, bu Avropa ilə bağlı bu proses həyata keçirilir. Amma bütün bunlardan sonra təəssüf, insanın təəssüf qeyd etməyə məcbursan ki, bu proseslərin bu gedişatında Avropa ilə münasibətlərin kəsilməsini istəyən qüvvələrin də revanş götürməsi prosesi ortalığa çıxıb. Bu günləri nə baş verər ki, o siyasi məhbuslar azad olunsun? Hətta belə götürək, Azərbaycan hakimiyyətinə hansı təhdid yaradar? Heç bir təhdid yaratmaz olan bıraxılması. Belə çıxır ki, bu günləri içəridə olanlar çöldə olan müxalifət liderlərindən daha təhlükəlidirlər bu hakimiyyət üçün. Yox. Və yaxud da. Bilmək olmaz işdən. Heç kimə şey deyə bilməz. Ona görə də, hərdən insana da gəlir ki, düşünərək, bilərək bu prosesləri bu həddə çatdırırlar ki, məhz Azərbaycanla Avropa insanların münasibətləri körransın və həmin bu
bu sonda bu gün gəlib çıxdığımız proseslərə, hadisələrə bir yaşayaq. Eşən mənim, Avropa Şurası Nazirlər Komitəsi noyabr 29-na kimi Azərbaycana Avropa İnsan Hüquqları Məhkəməsinin ex-amipçi real hərəkətinin sədri İlqar Məmmədova bağlı qərarını icra etməsinə bağlı bağlıdır. Avropa Şurası Nazirlər Komitəsi Azərbaycana qarşı Avropa Konvensiyasının 46-cı maddəsi ilə öz öhdələrini yerinə yetirməməsi məsələsini qaldıra bilər. Bu prosedurun başlanmasının Azərbaycan üçün hansı nəticələri ola bilər? Bilirsiniz, məsələ nə yerdədir? Bəli, bu günləri üzdə olan bu məsələlərlə bağlı İlqar Məmmədovun həbsindən bağlı daha çox qapardılır. Amma Avropa Şurasının nümayəndələrindən də ayrı-ayrı Avropa siyasətlərini görürkəndə onlar da qeyd edirlər ki, tək İlqar Məmmədov yox, ümumiyyətlə bu daha geniş bir tələblərdir, daha geniş sahənə əhatə eləyən bir istəklərdir. Sadəcə İlqar Məmmədovun məsələsi daha üzdədir, daha öndədir. Sözsüz ki, biz İlqar Məmmədovun bugün həbsdə qalmasının məhz bu proseslərdə rol oynayan bu proseslərin bu şəkildə gəlib çatmasına təsir eləyən səbəblərdən biri kimi qiymətləndiririk. Tək səbəb yox, səbəblərdən biri kimi də qiymətləndiririk. Sözsüz ki, Avropa İnsan Hüquqları Məhkəməsi bununla bağlı qərar qəbul edibsə, bu qərarı icrasına eləmək lazımdır. Əgər biz oranın üzvüyüksə, könüllü olaraq oraya qoşulmuşuqsa, İlqar Məmmədovun və digərlərinlə bağlı verilən qərarlar yerinə yetirilməlidir. Və mən hesab edirəm ki, bunun yerinə yetirilməməsi Azərbaycana heç də yaxşı gələcək vəd etmir. Yəni Avropa ilə münasibətlərdə, ümumiyyətlə Azərbaycanın tək siyasi yox, həm də iqtisadi münasibətlərində yaxşı heç də vəd etmir və İlqar Məmmədovun orada qalması da Azərbaycana heç də qazandırmır. Nəinki Azərbaycana, hətta Azərbaycan hakimiyyəti heç də qazandırmır. Məsələ də ondan gedir. Mən təəccüb eləyən də odur ki, İlqar Məmmədovun həbsdə qalmasından nə qazanılır? Bax, bu şəkildə Azərbaycana qarşı irəli sürülən bu şərtlər ki var, belə bir şeylər qazandırır. Azərbaycanla bağlı mənfi fikir formalaşdırırlar. Ona görə də sözsüz ki, biz nəinki İlqar Məmmədovun həbsdə olan, siyasi fəaliyyətlə məşğul olan və ictimai fəalların azad olunmasının tərəfdarıyıq. Sözün düzü bu ayın sonlarına qədər biz düşünürdük ki, onların bir çox azad olunacaq və bunu gözləyirdik, təəssüf ki, bu olmadı. Amma yenə də nə gec deyil. Mən hesab edirəm ki, bu ola bilər. Yəni, bu buraxıla bilər. Amma Azərbaycan eyni zamanda Avropa Şurasından çıxarılması məsələsi, mən bildiyimə görə, Avropa Şurasında gündəmdə yoxdur. Amma Azərbaycanın Avropa Şurasında səs hüququnun alınması məsələsi gündəmdə ola bilər. Amma Azərbaycanda məhz bundan istifadə edib Avropaya münasibətdə, Avropa ilə əlaqələrinin inkişafında maraqlı olmayan qüvvələr məhz ortalığa Azərbaycanın Avropa Şurasından çıxmasıyla bağlı iddialar irəli sürülür. Bir dedim ki, Rusiya özü belə Avropa Şurasından çıxmaq haqqında qərar verməyib. Səs vermək hüququ sadəcə əlindən alınıb, oradakı ofisini minimuma endirib sayılardı. Bitdi bundan da. Yəni, amma eyni zamanda Avropa Şurası bizə Avropa Şurasından sırf çıxardı, bir dəfəli söhbətdən getmir. Yəni, bu günləri biz istəyiriksə əgər, İki yol var qarşımızda. Bayaq dediyim kimi, təcrid olunmuş halda bu ölkə yaşaya bilməz. Ölkənin nə qədər çox təbii sərvətləri də olsa, nə qədər çox da ki, digər imkanları da olsa, çünki ölkə əraziyyətə çox kiçikdir. Bu ölkə iki istiqamətdə fəaliyyət göstərə bilər, yəni beynəlxalq aləmlə. Ya Avropa ilə bir mənalı qayda məsələlərə son qoyub, kon qoymazsan və o zaman alternativ ikinci bir istiqamət mi deyək götürməlisən, o da bir istiqamət hələ, o da Avrasiya İttifaqıdır. Bugün Azərbaycanda Azərbaycanın Avrasiya İttifaqına getməyi Azərbaycanın birincisi gələcək inkişafını çox yaratacaq bu bir. İkincisi, Azərbaycanın müstəqilliyinin özünü təhdid altında qoyacaq, təhlükə yaradacaq. Ümumiyyətlə, gələcəkdə bu müstəqilliyin hətta defakto itilməsinə qədər gətirib çıxara bilər. Çünki Rusiyanın post-sovet məkanındakı ölkələrə münasibətləri hamıya məlumdur. Rusiyanın bu günləri Dağlıq Qarabağ konfliktinin birbaşa müəllifi olduğunu da heç o yaddan çıxartmamalıyıq. Rusiyanın bu günləri məhz həmin o Avrasiya İttifaqında olan dövlətlərin bir kollektiv təhlükəsizlik təşkilatı var.
O, yəni orada eyni zamanda Ermənistanın da fəaliyyət göstərməsini unutmamalıyıq. Yəni bu artıq bizim yadımızdan çıxası bir şey deyil və bunları bilə-bilə biz Avrasiya İttifaqına getməklə biz Azərbaycanın yenidə müstəqilliyinə bir təhlükə yaratmış yarada bilərik. Ona görə də sağı salı bir kəs çəkməyin yeri yoxdur. Azərbaycan istəsə də, istəməsə də, əgər gələcəyini görmək istəyirsə, bu günləri o işıq gələn tərəfə gedilməlidir. Söhbət ondan getmir. Mən demirəm ki, Avropa İttifaqı, Avropa Şurası və yaxud Avropa Cəmiyyəti ümumiyyətlə bütövlükdə etalon kimi götürülməlidir. Xeyr. Bugün ortada olan bir model, ortada olan bir normal iqtisadi model, normal siyasi model, insan haqlarıyla bağlı bütün bəşəri dəyərlərlə bağlı normal model Avropa qəbul olunur. Bəlkə də ya, bu, ölçü vahidi, o müqayisə etsə başqa ölçü vahidi ki, götürülür deyən bu yaxşıdır. Bəlkə də bundan daha yaxşı ola bilər, amma gördüyümüz budur. Ona görə də nədən bunlarla münasibətlərimizi yaxşı eləməməliyik? Mən hesab edirəm ki, Avropa İttifaqına bağlı münasibətlər Avropa Şurasından da düzəldilməlidir, Avropa İttifaqına bağlı düzəldilməlidir. Və siyasi məhbuslar məsələsi də hesab edirəm ki, öz həllini tapmalıdır. Bu günləri yenə deyirəm. Tək İlqar Məmmədovdan getmir. İlqar Məmmədovdan başqa digər proseslər də var, digər məsələlər də var. Bugün İlqar Məmmədov həbs olundu, bəs digərləri, sabah digərlərini deyəcəklər. Ona görə də bu günə razılaşdırılması bayaq dediyim kimi mümkün olan məsələlər çoxdur. Onları həll etmək lazımdır və İlqar Məmmədov təbii ki, onun üçün də bu adam həbsdə artıq 3-cü ildə həbsdədir. Bu adamın Avropa İnsan Hüquqları ilə bağlı məhkəməsinin qərarı var. Düşünürəm ki, bu azad olunmalıdır İlqar oradan. Bax, elə deyirsiniz, Avropa Şurasından münasibətlər. Biz ayın 28-29-u Bakıda bir beynəlxalq konferans keçirdik. Biz Milli Silah Partiyasının beynəlxalq əlaqələri kifayət qədər genişdir və bir çox Avropa institutlarından əməkdaşlıq edirik və bir çox Avropada fəaliyyət, Avropada olan siyasi partilərdən müttəfiqlik münasibətlərimiz var. Bu dəfə də İsveçin Moderat Partiyasından birlikdə Azərbaycanda bir böyük bir beynəlxalq konferans getirdik ki, o mövzu da belə idi, Azərbaycan və Avropa dəyərləri, Azərbaycanın Avropa dəyərlərini Azərbaycan edib təşviq etməli, Avropa inteqrasiya və s. belə bir mövzular idi. Yəni, bizim qonaqlarımız da var idi, İsveç parlamenti deputatları, hətta Avropa parlamenti, Avropa ATƏT-in, üzr istəyirəm, ATƏT-in parlament asambleyasının vitse prezidenti xanım Margarita Sederfeld də buradaydı. Düzdür, o ATƏT-in nümayəndəsi kimi yox, yəni bu İsveç parlamentli xarici əlaqələr komitəsinin üzvü kimi Moderat Partiyasından məruzəsi kimi gəlmişdi. Amma faktik olaraq bu xanım eyni zamanda da ATƏT-in parlament asambleyasının vitse prezidentidir və həmin o müzakirələrdə də bu məsələlər çox ciddi müzakirə olundu. Bu konferans, beynəlxalq konferans qapalı idi. Yəni nə şəkildə qapalı idi? Bu partiya üzvləri üçün, partiyanın partiya fəalları üçün nəzərdə tutulmuş təxminən 50 nəfərlik bir dəyəri masa şəklində günü keçirildi. Orada da münasibət bu məsələlərə toxunuldu. Orada da Azərbaycanın Avropa Şurası ilə Avropa İttifaqı münasibətləri ciddi müzakirə olundu və eyni zamanda hər iki tərəf ümid elədiyini bildirdi ki, bu münasibətlər daha isti olmalıdır, daha yaxşı olmalıdır və Azərbaycan Avropa dəyərlərinlə, Avropa İttifaqına inteqrasiya ilə daha çox inkişaf eləyə bilər, nəinki bunlarda təcrid olunmaqla. Yəni, biz ən azı bu məsələ ilə bağlı əlimizdən gələn işi görürük ki, həmin işlərdən biri də o idi.